Vaxtın nöqtəsi arasında yüleşən bir döyüş mövqeyindən digərinə hərəkət edən Azərbaycan ordusunun müddətli həyəqi hərbi xidmət tərbiyə qulluqçuları əsgər Məmmədov Fərid Əjdərov oğlu və əsgər Abdullayev Fildosim Maysoğlu hava şəraitinin qəfil dəyişməsi və çorğun səbəbindən istiqaməti itirərək azıblar. Bununla bağlı müdafiə nazirliyi məlumat yayib. Hərbi qulluqçularımızın tapılması məqsədi ilə yüksək dağlıq və çətin relieflərdə hava şəraitinin əlverişsiz olmasına baxmayaraq tə Hal, axtarış tədbirlərinə başlanılıb. Axtarış xilas etmə tədbirlərinin nəticələri barədə əlavə məlumat veriləcək.